Gəncədə qadınlara qarşı cibgirlik edən şəxs saxlanılıb. Gəncə şəhər başpolis idarəsinin Nizami rayon polis idarəsi əməkdaşları tərəfindən sərnişinlərin sıx olduğu vaxtlarda şəhər daxilində avtobuslarda cibgirlik edən, əvvəllər dəfələrlə məhkum olunmuş şəhər sakini Rövşən İsmayilov saxlanılıb. Araşdırma zamanı həmin şəxsin mart ayının 10-da avtobuslarda ümilikdə iki vətəndaşın çantasından mobil telefon oğurladığı müəyyən edilib. İlkin dinləmə zamanı saxlanılan şəxs törətdiyi cinayət əməllərini etiraf edərək oğurladığı mobil telefonları satdığını bildirib cimində telefon görünürdü, götürdüm telefonu qadının cibindən. Həmin də çantasından götürdüm. Marshrut avtobusunda. 190 manatda satdım, birində 100 manatda satdım. Hazırda rəvəşəm İsmayilov maddi sübutlarla birlikdə saxlanılanlar arxivinə qədər təhvil verilib. Onun barəsində Gəncə şəhər başqurucular dərəsinin İstinad və Təqaüd dərəsində Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Faqlarla bağlı çıxış başlanılıb, istintaq əməliyyat tədbirləri davam etdirilir. Fuad Nazimov, Mehdi Məmmədov, İqrar Əvəzov, APA TV